Kristal Abşeron şirkəti məlumat verir ki, mega yaşayış kompleksi City Garden Nərmanovun birinci hissəsində tikinti işləri artıq bitib. Təmir işləri isə sürətlə davam edir. Ətraflı məlumatı ərazidə olan müxbirimizdən alaq. Coğrafi olarak Bakının mərkəzində Heydər Əliyev prospektinə bir dəqiqəlik məsafədə Nərmanov metrosu yaxınlığında yerləşən City Garden Nərmanovda daxili hörgü işləri tamamlanıb. Divarlara yenilənmiş səs izolyasiya sistemi tətbiq edilib, mənzillərə kabellər çəkilib. Yaxın günlərdə təmirin sonuncu mərhələsinə keçid olunacaq. Kafel parket işlərinə başlanılacaq, boya işləri start götürəcək. Təmirdə məşhur dünya markalarından istifadə olunur. Çəki dairəsindən çəkiləcək yeni yol və tunel sayəsində kompleksin yerləşməsi daha əlverişli olacaq. Premium təmirli mənzillər 10%-dən başlayan ilkin ödəniş və 20 ilə də ipoteka kreditindən satılır. Əlavə olaraq siz satış ofisinə gələrək şəxsi gəlirinizə uyğun aylıq ödəniş məbləği təyin etməklə mənzil sahibi ola bilərsiniz. Əlavə məlumat üçün ulduz 1544 və ya 050 293 10 10.